Bakıda 8 mart günü qanunsuz aksiya keçirən fəallardan biri intihara cəhd edib. Unikalorq xəbər verir ki, hadisə paytaxtın Yasamal rayonu ərazisində qeyd olunub. Orada yaşayan 1996-cı il təvəllüdlü Aysel Ələkbərzadə 3-cü mərtəbədən özünü atıb. O aldığı müxtəlif xəsarətlərlə kliniki tibbi mərkəzə yerləşdirilib. Xəstəxanadan bildirilib ki, Aysel Ələkbərzadəyə ilkin tibbi yardım göstərilib. Vəziyyəti orta ağırdır və hazırda reanimasiyada. Qeyd edək ki, Aysel Ələkbərzadə martın 8-də Bakının mərkəzində Feminist Qadınların təşkil etdiyi qanunsuz aksiyada iştirak edib. O, əlində tutduğu şüarla sosial şəbəkələrdə tənqid hədəfinə çevrilib. O, özünü binadan atmazdan əvvəl Facebookda intihar edəcəyini açıqlayıb. Məsələ ilə bağlı cinayət işi açılıb, hazırda araşdırma aparılır.